əziz izləyicilərim. Taybu kətdə bezli bu inək qoyun saxlamaqda. Gəlin belə bu fermaya satıram ta. Satıram, asfalt istəyirəm, şəhər istəyirəm. Gedirəm bu restoranlara da işləməyə. Bezdim bu kətdə. Torpağın içində yerləşən iki dənə bu fermamı satıram. Bax içində bax belə qəşək bax otağı belə. İstəyir çoban damı olsun. Yaşamağa hər şəraiti. Hamamı, ədəbxanası, qızlar evim, hər şəraitim var. Heç neçəyəcə satıram. 130 min manat. Təcili satıram. Bezdim tabullardan. Keş bura bir bax çək burada. Gəbə. Ha ha ha. Öldüm ta sizin dırnağınızın dalının üstündə. Heyvanlar örüşdədir. Bax, iki dənə, bax, belə dənə pəhəm. Gəl, bala, elə bin bərəkət amma onun elə o iyində qoxundaydı. Bilmirsən çəkməyə, deyirsən qoxu gəlir. Bax, bu deyə yüzü belə, bax, hamısı, bax, mənim pəhəmdir. Açacağım, qorxasın heyvanlar. Qorxmasan açarım çəkirlardı. Hər şəraiti var. Sənəti də qaydasındadır. 130 min deyirəm, aşağı yerdə verirəm. Bax, bu da yaşamağa, bax, mənim qəşəng evim, gördüyünüz kimi. Bax, bu otağın havası gözəl. 40 sod ot bulaqlar həm var, heyvan otarmağa. Şurada tölden vurmadım. Bütün şəraitim var. Qazmışmışım, hər şəraitim var. Qiyməti 130 min manatdır. Yəni, real alıcı ilə biraz aşağı düşərəm.